Son sutka ərzində Azərbaycanda 16.639 ədəd vaksin vurulub. Birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 6.328, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 10.311 nəfər təşkil edib. Bugünə qədər Azərbaycanda ümumilikdə 1.488.218 ədəd vaksin vurulub. Ölkə üzrə ümumilikdə birinci mərhələdə vaksinasiya olunanların sayı 966.132 nəfər, ikinci mərhələdə ümumilikdə vaksinasiya olunanların sayı isə 522.086 nəfərdir. Rəqəmlərlə bağlı məlumatı yayan operativ qərargahdan kanalımıza bildirilib ki, indiyə qədər vaksin olunan şəxslər arasında ölüm faktı qeydə alınmayıb.